Əminalı Qurbanoğlu Məmmədov 1963-cü il oktyabrın 16-sında Masallı rayonunun Sərcüvar kəndində dünyaya göz açıb. 1981-ci ildə kənd orta məktəbini bitirib. Həmin il hərbi xidmətə çağrılıb. O, 2 il Minsk şəhərində xidmət etdikdən sonra 1983-cü ildə ordudan tərxis olunub və Krasnodar şəhərinə gedib. Burada həm yerlilərin köməyi ilə milli sistemində işə düzəlib. O, müəssisədən kənar mühafizə şöbəsində milis nəfəri kimi fəaliyyətə başlayır və az müddətdə xüsusi bacarığı ilə şöhrət qazanır. Təsadüfü deyil ki, xidmətinin ilk ilində 2 dəfə mükafatlandırılır. 1988-ci ildə səmərəli xidmətini nəzərə alaraq onu Bakı xüsusi orta milis məktəbinin qiyabi şöbəsində təhsil almağa göndərirlər. 1990-cı ildə həmin məktəbi müvəffəqiyyətlə bitirərək leytinant rütbəsi alır. Sonra xidmətini davam etdirmək üçün vətənə qayıdır. Ona Bakı aeroportunda işləməyə təklif edirlər. O isə inadla Qarabağın ən qaydar döyüş nöqtələrinə göndərilməsinə təkid edir. Ağdam rayon daxili işlər şöbəsində postpatrol xidmətinə uzvod komandiri təyin edilən Məmmədov ilk gündən döyüş meydanına atılır. Səfəralının əməliyyatları uğurlu olur. Sarışın olması, rus dilində səlis danışması tək başına ermənilərin arasına getməsinə şərait yaradır. O, Fərruxda, Ağbulaq firmasında, Qarakənd kəndində neçə-neçə ermənini girov götürür. 1992-ci il fevral 16-sı, Səfəralının son döyüşü. Azğınlaşmış ermənilər Xocavənd rayonunun Qaradağlı kəndində görünməmiş vəhşiliklər törədəndə Səfəralının başçılıq etdiyi dəstə düşmənə sarsıdıcı zərbələr indirir. Əsas mövqələr ermənilərin əlində olur. Onlar hər ar ölümlə üz-üzə gəlirlər. Səfəralanın idarə etdiyi zirehli maşın qumbaratanla vurulur. Qəlpələr kəmərindəki əl qumbarasına dəyir və Səfəralı qəhrəmancasına həlak olur. Azərbaycan Respublikası Prezidentinin 6 iyun 1992-ci il tarixli 831 nömrəli fərmanı ilə Məmmədov Səfəralı Qurbanoğluna ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adı verilir. Subay idi. Masallı rayonunun Sərçuvar kəndində dəfn edilib. Masallı şəhərindəki küçələrdən biri və vaxtı ilə təhsil aldığı Sərçuvar kənd orta məktəbi onun adını daşıyır.